Növbəti sifarişlərimiz öz sahiblərini gözləyir. Bu tərəf gedəcək Naxçıvan zonasına, bu tərəf isə gedəcək Cənub zonasına. Hər bir müştərimiz üçün xeyirli uğurlu olsun. Gəlirik indi əsas məsələ ki, bu qan dövranını bərpa edən GETS aparatı niyə faydalıdır? Qeyd edeyim ki, aparat hal-hazırda xüsusi endirimdədir. Kampaniya müddətində xüsusi qiymətlə əldə eləyəcəksiniz. Aparat bütün bədəndə qan dövranını yaxşılaşdırır. Xüsusən də gəzməyə vaxtı olmayan iş adamları üçün əla bir fürsətdir. Aparatı alırsınız, iş masanızın altına yerləşdirərək gün ərzində 15 dəqiqə bu aparatın üzərində qalmaq 5 kilometr asta qaçışa bərabərdir. Aparat nə edir? Təzyiq, şəkər, ürək damar problemləri, qan dövranı pozğunluğu olanlar, osteoxondrozdan əziyyət çəkənlər, əl ayaqlarında keylik uyuşma olanlar, qan dövranı pozğunluğu olanlar, bu aparat sizin evinizdə varsa, bu o deməkdir ki, artıq sizin evinizdə bir həkiminiz var. Aparat xüsusi pult vasitəsindən istifadə olunur. 15 dəqiqəyə qədər istifadə müddəti var və 2 rejimdə çalışır. Bu gördüyünüz asta rejimdir. Əgər ciddi şəkər təzyiq problemləriniz varsa, birinci asta rejimdən başlayacaqsınız. Sonrasında isə sürətli rejimdən istifadə edərək daimi şəkildə evinizdə bu aparatın olması o deməkdir ki, 11 növ xəstəlik yaranmasının qarşısını almış olacaqsınız.